Noyabrın 17-sində Azərbaycanda Milli Dirçəliş Günü qeyd edilir. Bugün 1988-ci il noyabr-dekabr aylarında Bakıda 18 gün fasiləsiz davam edən etiraz mitinqlərlə bağlıdır. Mixail Qorbaçovun başçılıq etdiyi Sovet İmperiyasının Qarabağ məsələsi ətrafında apardığı anti-Azərbaycan siyasəti nəticəsində 20-ci əsrin 80-ci illərinin sonunda Azərbaycanda anti-Sovet Xalq Hərəkatı təşəkkül tapıb. Sovet İmperiyasının anti-Azərbaycan siyasəti nəticəsində 1988-ci ildə Ermənistanda yaşayan 200 mindən çox Azərbaycanlı öz atababa yurdlarından kütləvi sürətdə qovulub. 1988-ci ilin fevralın əvvəlində Azərbaycanın Dağlıq Qarabağ bölgəsində ixtişaşlar törədilib. O zamandan başlayan Dağlıq Qarabağ münaqişəsi hələ də davam edir. Beləliklə, 17 noyabr 1988-ci ildə Bakının əsas meydanı, Azadlıq meydanında Azərbaycan xalqının etiraz mitinqləri başlayır. Dekabrın 4-dən 5-nə keçən gecə Sovet ordusunun qüvvələri və ağır texnikası Azadlıq meydanına yeridilib. Miting dağıdılıb və fövqəladə vəziyyət ilan edilib. Bu, Azərbaycan xalqının milli azadlıq hərəkatıdır. Mitinqlər zamanı Azadlıq meydanında ilk dəfə Azərbaycanın milli bayrağı qaldırılıb və Sovet İttifaqından ayrılmaq məsələsi gündəliyə gətirilib. Bakının Azadlıq meydanında başlanan xalq hərəkatı tezliklə bütün SSR-də geniş etirazlarla davam edib və nəhayət 1991-ci il dekabrında Sovet İttifaqı dağıdılıb. Milli Dirçəliş günü 17 noyabr 1992-ci ildə bayram günü elan edilib. Lakin 2006-cı il dekabrında qanunverici edilmiş müvafiq dəyişikliklər əsasən 17 noyabr iş günü sayılır.